Mübariz sabahınız hayırlı olsun. Haradasınız? Sabah. Buyurun eşitleri size. Sabahınız hayırlı olsun İslam. Ukrayna'nın Donetsk vilayetinin Kramatorsk şehrindeyim hazırda. Burada öten gece oldukça demek olar ki gergin geçip, oldukça kaynar geçip, biz ikinci gece Bakhmut şehrinin Ukrayna'nın nezaretinde olan hissesine dahil olmak istesek de oradan çekilişler etmek için dahil olmak istesek de geceler bunu bize bildirmişler ki mümkündür. Gece dahil olup seher tezden çekiliş edip çıkmak şartıyla bu yine mümkün olmadı. Çünkü demek olar ki şehrin üçte ikisini zəbt edən Rusya ordusu şehrin bütün girişlerini hatta esas girişine yanaşır Konstantinovka tarafından girişi de ateş altında saxlayırlar. Orada Ukrayna Silahlı Qüvvələrinin döyüşerek açtığı koridor vasitəsilə girip çıkmak mümkündür. Yani daxil ola bilmədik. Daha doğrusu gece vaxtına düştü ve gece texnik imkanlar imkan vermedi ki girişte olan hadiselerden çekiliş eləyə bildirdiler ki növbəti gün gündüz vaxtı yine yoxlama olar. Ama bunun ardınca öten gece tek Bakhmut'da yox, Avdiivka, Mariinski, hatta Druşkovka'da oldu vəziyyət olduqca qarışdı. Demək olar ki Ukrayna silahlı qüvvələrinin belə deyək, artıq bir neçə gündür başladığı əks hücum cəhdinə Rusiya ordusu separatçılar tərəfindən edilən reaksiya olduqca kəskin və sərtdir. Druşkovka şəhərində ora durduğumuz yerdən Kramatorskdan cəmi 5 kilometrlikdədir. Polis şöbəsinin gecə ötən gecə raket ateşine tutup darmadağın elədilər demək olar ki polis idarəsinin binası. Kramatorsk şəhərinə hazırda durduğumuz yerin cəmi 700-800 metr kənarda bir yaşayış evi növbəti dəfə raket ateşinə məruz qaldı. Eyni hal digər bölgələrdə də davam edir. Kherson vilayətində Rusiya ordusu tərəfindən yendirilən avia bomba nəticəsində, yəni avia təyyarələrdən yendirilən bombalar nəticəsində vilayətdə bir neçə kənddə onlarla yaşayış evi demək olar ki darmadağın olunub. Bununla paralel olaraq Kherson vilayətində, daha doğrusu Kherson şəhərində Dnepr çayının işğal altında olan sol hissəsinə keçən Ukrayna hərbiçiləri orada daha iki kəndi azad etdikləri bildirilir. Vəziyyət ümumiyyətlə belə bu gərginliklə davam edir. İslam ümumilikdə hazırda Ukraynanın yavaş tepinəndə hiss olunsa əks hücumu davam edir. Bu əks hücum daha çox ona hesablanıb ki, Rusiya ordusunu Bakhmutda mümkün qədər dayandırsınlar. Yəni Bakhmutun dayandırsınlar və növbəti mərhələdə yəqin ki hesablayırlar ki, şəhəri azad eləsinlər. Amma vəzi bu olduqca itkilər bahasına başa gəlir. Təkcə bu istiqamətdə ötən gecə Rusiyanın, yəni daha doğrusu Wagner hərbiçilərinin və separatçıların 70-dən çox hücum cəhdi nəticəsində qarşı tərəfdən kifayət qədər itki olub, yəni Ukrayna ordusu tərəfindən, eyni zamanda Ukrayna ordusunda itkiləri olub. Mən ötən gecə buradan keçən aparılan kifayət qədər, yəni arxa tərəf Ukrayna yaralıları gördüm. Xeyli yaralılar var idi. Onlar arasında tanıdıqlarım da var idi. Amma dəqiq sayı bilmədiyim üçün, yəni dəqiq sayı deyilmədiyi üçün onu mən səsləndirə bilmirəm. Yeri gəlmişkən, digər bir məlumat da yəqin ki izləyicilər üçün maraqlı olar. Bakhmut şəhəri və Avdiivka şəhəri ətrafında orada daha çox separatçılar və Wagner hərbiçiləri girib zəbt edirlər, daha doğrusu giriblər ora və ora döyüş bölgəsidir. Oradan Ukraynalı hərbiçilərin bildirdiyi məlumata görə mənə kifayət qədər Azərbaycanın sakin, üzr istəyirəm, kənd sakinləri, qəsəbə sakinləri yoxa çıxıb ki, son bir həftədə onlar arasında kifayət qədər Azərbaycanlılar da var. Bu Tariski şəhər ətrafında, New York qəsəbəsi ətrafında, Avdiivka qəsəbəsi ətrafında və Bakhmut şəhəri ətrafında olan qəsəbələrdən söhbət gedir. O ərazidə əvvəldən ümumiyyətlə bizim həmyerlilərimiz xeyli sayda yaşayıblar və indi yaşayırlar. Salam. Haydan da mübariz, bu informasiyaları bizimlə bölüşdüyünüz üçün təşəkkür edirik sizə. Uğurlar arzu edirik, özünüzü qoruyun.